İsrail Livan'ın paytaxtı Beyrut'a PUA zərbəsi indirib. Drone hücumu zamanı baş verən partlayışlarda Hamas komandirləri ölüb. Qruplaşma liderinin müavini Salih Əl-Əruri də öldürülənlər arasındadır. Hamas onun ölümünü təsdiqləyib. Əl-Əruri Hamasın siyasi büro rəhbərinin müavini idi. Eyni zamanda qruplaşmanın hərbi fəaliyyətində də yaxından iştirak edirdi. Hamas daha iki komandirinin və digər 4 üzvünün partlayışda həlak olduğunu və ümumilikdə 7 nəfərin öldüyünü bildirib. Livanın başnaziri Nəcib Mikati Beyrut ətrafında baş verən partlayışı cinayət adlandırıb. Onun sözlərinə görə bu, Livanı İsraillə qarşı durmanın yeni mərhələsinə sürükləmək üçün törədilmiş cinayətdir. İsrail isə hücumun Livana qarşı yönədilmədiyini bildirib. Başnaziri müşaviri Mark Regev Salih Əl-Əruri'nin qətlini Hamasa cərrah dəqiqliyi ilə endirilmiş zərbə adlandırıb. Hamas öz növbəsində təşkilatın siyasi büro rəhbərinin müavininin ölümünə cavab olaraq bütün cəbhələrdə hücumları gücləndirəcəyini vəd edib. Bu barədə hərəkatın Telegram kanalında yerləşdirilmiş bəyanatda deyilir. Oxşar bəyanatla Hizbullah qruplaşması da çıxış edib. Bildirilib ki, İsrailin Beyrutun cənub ətrafına hücumu Livanın suverenliyinə təhdiddir və cəzasız qala bilməz. Xavər Əliyeva, Orxan Qayıbov, ASTV Xəbər.